bizim Alazda bağlantımız olacaq. Əməkdaşımızı gözlətməyə çox, odur ki, onun məlumatlarını dinləyək, salamlaşaq. Elvira Səfərli hal-hazırda yola düşüb Teatr Xadimləri İttifaqına və xalq artisti Hacı İsmailovdan çox maraqlı bir mövzu ətrafında, daha doğrusu sənsiz layihəsi haqqında danışacaq bizə. Buyursun, sabahın xeyirli olsun Elvira. Sabahın xeyir. Xoş gördük səni, salamlayırıq, buyur. Sabahınız xeyir, əziz aparıcılar və dəyərli izləyicilərimiz. Biz hazırda Teatr Xadimləri İttifaqının binasındayıq və artıq sənsiz bədii qiraət müsabiqəsinin yekunlaşmasına hazırlıq işləri görülür və bununla bağlı mən ətraflı məlumatı İttifaqın sədr müavini, eləcə də xalq artistimiz Hacı İsmailovdan bu barədə məlumat alacağım. Sabahınız xeyir, Hacı Məlum. Sabahınız xeyir, xoş gəlmişsiniz Teatr Xadimləri İttifaqına. Bildiyimiz kimi bu illəri bəşəriyyətin bədii fikir səlnaməsində yeni səhifə açmış dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin 880 illiyi tamam olur. Bu münasibətlə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə 2021-ci il Nizami ili elan olunub və bu məqsədlə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Teatr Xadimləri İttifaqı ilə birgə İttifaqın sədri, görkəmli rejissorumuz, xalq artisti Azərpaşa Nemətovun birbaşa tapşırığı ilə, istəyi ilə, deməli, bizdə Sənsiz adlı bədii qiraət müsabiqəsi keçiriləcək. Bu da Nizami Gəncəvinin 880 illiyinə həsr olunur. Bu, deməli, müsabiqəni keçirməkdə bizim məqsədimiz odur ki, Azərbaycanın mədəniyyət məkanında baş verən prosesləri bir daha sürətləndirmək, bu prosesləri inkişaf eləmək və eyni zamanda bədii qiraətə olan həvəsi artırmaq, yeni gənclərin, istedadlı gənclərin üzə çıxmasına kömək eləmək və eyni zamanda ümumiyyətlə deməli, yaradıcılıq proseslərini fəallaşdırmaq məqsədi daşıyır və müsabiqənin deməli, biz fevral ayında hələ Azərbaycanın bütün teatrlarına, bir-iki teatrdan başqa ki, onların bədii qiraətə necə deyirlər, aidiyyatı yoxdur. Bütün teatrlara deməli, plakat göndərmişik, anket göndərmişik və müsabiqənin şərtləri də belədir ki, onlar iştirak eləmək istəyənlər Nizami Gəncəvi poeziyasından, onun şeirlərindən ibarət video diski bizə göndərirlər və 5 nəfərdən ibarət münsiflər heyəti var. Həmin münsiflər heyətinin də rəhbəri xalq artisti Ramiz Fətəliyevdir. Tanınmış rejissorumuz Bəhram Osmanov, Azərbaycan Mədəniyyət İncəsənət Universitetinin müəllimi Azad Şükürov, bizim aktyorluq laboratoriyasının rəhbəri deməli, Mamed Verdiyev və mən deməli, İttifaqın sədr müavini kimi iştirak edirəm. Hal-hazırda da bizə göndərilən o video disklərin baxışı keçirilir, münsiflər heyəti öz qiymətlərini verirlər. Onu da qeyd edeyim ki, bu müsabiqə keçirilməsində çox böyük yəni, istək, arzu ondan ibarətdir ki, əvvəl qaliblər mütləq mükafatlandırılacaq. Birinci yer olacaq, ikinci yer olacaq və üçüncü yer olacaq. Bunlara deməli, həmi diplomlar veriləcək və eyni zamanda pul mükafatları veriləcək. Qaldı ki, deməli, biz 14, hal-hazırda 14 teatr iştirak edir, 14 kollektiv və bir-iki belə azad insanlar, onlar da qoşulublar. Hətta Rus Dram Teatrından qoşulanlar var, Almaniyadan bizim bu müsabiqəyə qoşulanlar var. Almaniyadan və elə bilirəm ki, münsiflər heyəti kimin daha güclü, kimin daha qalib gəldiyini dəqiqliyi ilə, xal hesabı ilə hamısını hesablayacaqlar. Və 30-unda, aprelin 30-unda bizim böyük zalda deməli, bu təntənəli surətdə qaliblərin mükafatlandırılması keçiriləcək.
Çox sağ olun Hacı müəllim, təşəkkür edirik. Bəli, əziz izləyicilərimiz, gördüyünüz kimi sənsiz bədii qiraət müsabiqəsi haqqında bizə məlumatı İttifaqın sədr müavini Hacı İsmailov məlumatlandırdı bizi. İndi isə zafarcılar söz sizdədir. Elvira, təşəkkür edirik sənə və əlbəttə ki, çox dolğun, ətraflı məlumat üçün Hacı müəllimə də buradan təşəkkürlərimizi və salamlarımızı çatdırırıq. Sərçə davam edir.